Salam dostlar, mən Xəzər. Mən Əhməd. Bugünləri biz sizə Mercedes-Benz avtomobil haqqında danışacaq. Bu bildiyiniz Mercedes-Benz C-Class'dır. Daha dəqiq desək, W204. Qarşılayın. Belədir ki, 204 model Convair'a 2007-ci ildən daxil oldu və 2007-ci ildən etibarən 2 dəfə restyle olub. Əhməd yəqin ki, daha dəqiq məlumatlar verər bizə 204 barədə. Demək, bu 204 Kuza, belə deyək də, panoramadan götürmə bəzi xüsusiyyətlər var. Birinci xüsusiyyət ondan ibarətdir ki, diqqəti cəlb edir. Ütü, yəni burada simmetriya söhbət var. Hətta burdan, demək, bu ferdən başlayır kapot, kapot, hətta salon içərisində də ortada elə bir ki, arı kəsmək kimi belə bir şey var. Arxa bagajnikdə də. Demək, görünüş baxımından 203-dən tamamilə fərqlənir, çünki çox gözəldir. Yəni, bu subyektiv fikirdir, amma görünüş baxımından çox yaşayır. Minus nə deyə bilərim? Belə deyək, mövcud avtomobil AMG paketdir. Demək, 2.5 motor. Demək, bu M272 motordur. İndi motor haqqında biraz sonra danışacaq. Deməli, ümumi görünüş haqqında. Görünüş haqqında clearance-i biraz alçaldı. Yəni ki, Azərbaycanda çox təhdik avtomobillər tapmaq olar ki, bu bufer kaskalaması. Niyə görə? Çünki Bakımızın gözəl yollarında mütləq dərəcədə bunun altını cızılacaq. Mütləq dərəcədə. Ona görə də, belə deyək, mənfi cəhəti clearance-dir. Yəni, praktik deyil. Bir də müqayisə üçün bir də avtomobil verə bilərik, göstərə bilərik. Baxın, bu da 204 Kuza. Amma bu, belə deyək, başqa paketdir. Bu, elegans paketdir. Avtomobillərdə, deməli, 204-lərdə 3, demək, modifikasiya olur. Birinci modifikasiya elegansdır. İkinci modifikasiya, demək, yox. Klasik, elegans. Klasik, elegans, avangard. Bu, elegansdır. Bu elegansı nədən görmək olar? Bax, bu eleganslarda olur. Sonra radiator barmaqlıları. Bir də bax, burada xrom olmur. Xrom olmamağı çox yaxşıdır. Əsasən o eleganslı olur, xrom işləmələr. Eleganslı xrom işləmələr çox olur. Eleganslı, yox, avangardda daha çox. Bax, bu avangard. Göstərin. Bax, bu da avangarddır. Eyni şeydir, sadəcə olur, bəzi xrom nikel işləmələrində var. Fikir verirsə, bax, burada xrom nikeli, burada. Bir dənə burada da fərq var, bir də radiator barmaqlarının. Bu radiator barmaqı da bəy başında, inki zavod deyil, sorudun qoydurmaq. Demək ki, bu avtomobil AMG paketi şəhərdə AMG paketlərin əksəriyyəti Amerikankadır. Yəni ki, onun belə priborunda millləndir. Tək tük avtomobillər var ki, Nemkadır, yəni ki, kilometrajlandır. Bu avtomobil Nemkadır, belə deyək, Avropa istehsalı olan avtomobildir. Və AMG paket ümumiyyətlə çox gözəldir. Clearance-i bir dənə olmasa... Gözəldir, amma clearance alçaqdır da. Praktik deyil. Düzdür, 203-dən fərqli olaraq clearance yüksəkdir, amma ki, Əhməd düzgün qeyd elədi, elə bir avtomobil tapmaq olmaz ki, onun ön bamperi kraskalanmasın Azərbaycanın off-road yollarında. Xüsusilə Babəyin off-road yollarında. Əslində, görünüş baxımından idealdir. Ümumiyyələ, qarşıdan baxanda avtomobilə, yəqin ki, görərsiniz ki, bayaboy bir görünüş var. Hazırdır, bu dəqiqə istənilən Kia-nı, istənilən Hyundai, istənilən BMW-lə baş-başa gəlsin. Demək, bu avtomobilin, belə deyək, xadavoy səsinə bağlı, bunun asqı sistemi superdir. Yəni ki, bu avtomobilin xadavoy səsində Bakı yollarına dözümlüdür həqiqətən. 203-dən fərqli olaraq bunun xadavoyu həqiqətən də öz şəxsi təcrübəmlə də deyə bilərəm ki, dözümlü xadavoyu var. Qabaq McPherson-dır, arxa, deyəsən, buna qarşı çaşqı gedir də, yəni çox... Yəni, avtomobilin ümumiyyətlə asqı sistemində siz hər hansı bir xərclən qarşılaşmayacaq xüsus. Arxa hissəsi bu avtomobildə mənə ən çox xoşuma gələn hissələrdən biridir. Bax, fikir ver, gör, nə qoydur, nə boydur bu bufer hissəsi. Əməli başda çıxıntıdır, belə əsl sport kimi görsənir. Bilirsən, elə bir sözlər var ki, elə bir hisslər var ki, sən onu sözlə ifadə edə bilmirsən. Yəni, bu gözəliyi əslində biz Əhmədlə çalışırıq ki, nəsə deyək, almır həqiqətən, avtomobilin dizaynı
çox xoşuma gəlir. Arxadan Xüsusilə AMG paketdəyim. Arxadan baxırsan, mən nə deyim buna? Verim sürüm də, başqa bir şey istəmirəm. Deməli bu stoplar burada lampa ilə də, bu isə diodla də. O da deyim ki, komplektasiyadan asılı olaraq, bəzi komplektasiyalarda bu diod olmur, adi şey olur. Mercedes-Benz-in xoşuma gələn xüsusiyyətlərindən biri nədir? Bu əgər xarab olsa diod, içərisində bir dənə lampa taxırsan, favoritin qəbəz edir. Yəni diod xarab olsa, yəni yolda qalmırsan ki, ay şey olmasın. Demə bundan başqa, bunun bəzi hissələrinə müəyyən müddət keçdikcə içərisində milçək girir, ya nə bilim acıqanad girir. Girməyə yer tapmamışıq. Biz baxırıq yerə nədir? Morqxana. Bilmirik hardan girir, amma görmüşük onun ki, içərisində yığışır nəsə. Baqaja bir də baxaq. Baqaj maşallah. Yəni çeklas sürəm mən düşünürəm ki, kifayət qədər böyükdür. Genişlik idi. Yəni demərəm ki, E-klass kimi amma neçə litr idi? 470. Sərhədimli isə 470 litrdir baqajın həcmi. Kifayət qədər böyük baqajdır. Böyüklükdən əlavə ümumiyyətlə elənin içində quruluşu var ki, istədiyin həcmdə yükü yerləşdirə bilirsən sən bura. Amma burada blok şey idarə etmə blokudur. Arxada stopdur. Bir dənə narahat hissə nədir? Və burada nəsə bir şey var. Bu da əlavə özünün sistemidir, fikir ver. Bunu stopu çıxartmaq. Normalda bu olmur. Sağ tərəfdən çətindir. Ha, burdan bir çıxartma sağ tərəfdən çətindir, amma sol tərəfdən sən bəri tərəfdən gözləyirsən. Bax burdan. Rahat. Yəni birdən stopu nəsə şey olsa, lampiçka nəsə işləməsə, stopun yanmasa lampiçkası rahat burdan çıxardırsan bu şəkildə. Taxırsan yerini də mən çıxartmıram, birdən əlim dəyir lampiçka yenə boşalar. Bu lampiçkalar biraz həssasdır. Yəni tez sıradan çıxır. Ona görə istəmirəm. Amma düzəltmək çox rahat, olduqca rahatdır. Demək, baqaj bu, kəsatı yadımızdan çıxdı deməyə. Baqajın xüsusi özünün materialı var ki, əşyaca qoyanda səs-küy eləməsin. Özü belə tüklü bir materialdır. Belə maksimum komfortu nəzərə alınıb. Hər hissəsində, avtomobilin hər bir detalında. Benzinlər bax keyfiyyətlidir. Hələ mələm getmir bu. Yəni o bəzi avtomobillərdə olur ki, bax burada kley var. O kley qopur. Bax bunda çox keyfiyyətlidir, yaxşıdır. Bir də belə bir şey var. Əgər sizin belə deyək, arxa patpres çartdasa, xarab olsa, böyük ehtimalla ümumiyyətlə baxın, belə deyək də, patpres elə birləşir ki, kuzaya. Ehtimal var ki, düzgün patpres oturmasa, çat yaransın. O çat da səs eləsin. Yəni belə bir ehtimal var, amma ki, ümumiyyətlə heç bir şey tapa bilmirik. Hər şey elə ki, yaxşıdır, əla maşındır. Qəşəng gedir, yəni bunun avrakkası. Arxa kamera da var. Hər maşında olmur arxa kamera. Mən buradan. Bax, çox maraqlı bir şeydir. Arxa kamera burada qoyulub. Görürsünüz. Amma arxa kamera olmayanlar üçün də yer var. Yəni əgər sizdə 204 avtomobili varsa və arxa kamera yoxsa üzülməyin, qoya bilərsiniz. Keçək, demək. Pat kapotum. Pat kapotum, hə. İndi Xəzər, kapot asa bilərsən. Mercedes firmasının ən gözəl, bəlkə də sürücülər üçün elədiyi bir şey oldu. Sən kapotu açmaq istəyirsən, tapa bilmirsən Ruskanı haradadır. O siyasət deyir ki, yəni bizim avtomobillərdə kapotu açmağa ehtiyac yoxdur. Sür. Benzini tök, sür. İndi tapa bilərsən, keçən səfər Xəzər. Hə, keçən də biz belə deyək, sınaq çəkdişində əziyyət çəkdik. Yetdi o Xəzər orada adaptor yeri, hə, üstü tapdı, alo. V6 Əməd, mənim ümumiyyətlə 6 silindr mühərriklərə xüsusi simpatiyam var. Çox nifrət eləyirəm. Mühərrik, 4 motor, ümumiyyətlə 4 silindr motor mənə aydın olmur. Avtomobil 2005 motordur. 2005 motordur. Bu M272 motor, belə deyək, seriyası gedir. Bu motorlar V6 gedir və 3, bunların 3 motor da var, 3-5 motor da var, 3-5 motor CGI gedir. Və bu motorlar həm belə deyək 211 kuza panorama deyə tanıdığımız Mercedes E-Class avtomobillərində və ML-lər də bu motorlar 3-5 motorlar. 3-5 motora qoyulur. Elədir. Y20 seriyə gedir. Yəni 2-5-ə görə Y20 gedir. 204 at gücüdür. 270 ya 280 Nm-dir deyəsən. 278 olmalıdır. Nm-dir. Elə bir şeydir. Yəni bu avtomobilə görə ton yarım çəkisi var. Ton yarım çəki üçün 204 at gücü superdir. O əmsaldır. Belə bir əmsal var ümumiyyətlə ki, 1 tona 100 at gücü kifayət qədər yaxşı sayılır. Amma ki avtomobilin çəkisi mühərrikdən asılı olaraq dəyişir, ton yarım, belə deyək, stabil götürək ton yarım, 204,
205 at gücü. Daha dəqiq desək olmalıdır. 205 at gücü bu mühərrik üçün kifayət qədər yaxşı olmalıdır. Biz indi test edəndə onu biləcəyik. Bu avtomobilin motoruna bağlı ümumiyyətlə belə deyək də xəstəliklər və mənfi rəylər olduqca azdır. Maksimum nələr şey olur? Paçevniklər biraz pompa paçevniklər biraz nisbətən incidir. Qalan da bir dənə ortada o valların balanslaşdıran bir şesterniya var. O biraz yeyilir, tez iznosa gelir. Onu da dəyişəndən sonra 200.000-300.000 sürü yana. Rahatdır. Yəni bu motorla bağlı heç bir problem yoxdur. 2.5 motordur. Bir dənə motorxana balacadır. Hə, o çox problemdir. Belə deyək, adi hava filtrini dəyişmək üçün yer ümumiyyətlə yer azdır. Nəyisə açmağa, nəyisə çıxartmağa çox çətin olacaq. Amma ümumiyyətlə mühərrik dözümlü mühərrikdir. Belə deyək, əslində Mercedes-in pis bir mühərriki yoxdur. Gərək yaxşı qulluq eləyəsən Əhməd. Vaxtı-vaxtında qulluq eləyəsən, istənilən avtomobilə markasına asılı olmayaraq. Mühərrikə sözüm yoxdur. 2 hava filtri var. Atmosfer mühərrikdir. Bax burada bir dənə bax hazır sözdə kəsdim. Bax burada rezin olmalıdır. Normalda. İndi bunu yəqin ya çıxarırlar, ya nətərcə. Bax görürsüz burada artıq yeri var mən bilənim. Çünki yeri var, ha, yeri var. Bax burada, bax bu strakada rezin olmur. Niyə görə? Çünki kapota görə. Oturanda fara şey eləməsin, çatlatmasın, əzməsin. Burada yoxdur. Bilmirəm, zavoddan belə gəlir. Ya nətərcə, amma normalda olmalı. Digər modellərdə var. Ümumiyyətlə mühərrik biz deyə bilərik ki, qutdur. Zəmanət verir. Ümumiyyətlə Əhməd daha tanışdı bu avtomobillərlə. Belə deyək. Əhməd avtomobilin askı sisteminə, mühərrikinə, Əhməd də məndə biz zəmanət dura bilərik. Yəni, servisdən yaxşı zəmanət veririk. Problem olsun, çağırın bizi, gələ düzəldi. Yox, doğrudan da çox dözümlüdür. Bir də çox xoşuma gələn nədir burada? İzolyasiya, ümumiyyətlə, baxın, izolyasiyası çox yaxşıdır avtomobilin. Bütün Mercedeslər belədir. 2000-ci ilin 95-ində Mercedesin götür, onda da mən əslində, belə deyək, xoşuma gəlmir izolyasiya W124-də elə arasında yeşqa deyirlər. Onun izolyasiyası pisdə, kapot böyüdür, izolyasiya zəifdir. Ona görə kapotun üstündə çatlar olur. Kraska kopur çatdır. Mühərrikə söz yoxdur, mühərrik əla mühərrikdir. Biz keçək salona, interior. Ümumiyyətlə, avtomobilin salonu əladır. Dizayn əla işlənim avtomobilin salonunda. AMG ruldur, yəni sport ruldur, belə deyək. Çox keyfiyyətlidir, yaxşı tutursan ruldan. Hər şey əladır. Salonun ümumiyyətlə görünüşü, dizaynı əladır. Hətta sürət keçirdici yarpaqlar deyirlər ümumiyyətlə. Skorüstlər belə deyək də, pillələri dəyişmək üçündür. Salon əladır. Genişliyi baxımından oturursan, yəni genişliyi də problem yoxdur. Yeganə problem nədədir? Əhməd yəqin razılaşar mənə. Mənim boyum 1.75-dir. Elə də hündür boyum yoxdur, amma məndən hündür adam burada narahat oturacaq. Yer azdır. Sən hansısa trampilindən keçəndə, mələ qarmaşqadan keçəndə başımın dəymə ehtimal var, bir də düşüb minəndə. Xoşa gəlməyən avtomobildə ikinci problem plastikin sərt olmasıdır. Bu plastik bir növ nəyə oxşadır məni? Son model o Prioralar var, Grantalar var. Ata bu qədər də yoxdur. Yox, mən həqiqətən deyirəm. Plastikin səsi. Yəni, sərt plastikdir. Üstəlik tərpənmə var, sirkələmə var. Yəqin düzgün oturulmayıb. Və avtomobili idarə edənlər deyirlər ki, avtomobildə xoşa gəlməyən səslər var. O da xaricdən gələn səslər deyil. İzolyasiya yaxşıdır, şuma izolyasiyası yaxşıdır. Yox, gedəndə daha yaxşı. Gedəndə daha yaxşı görsənəcək. Plastikin əsasən də ön panelin səsi gəlir. Belə deyək, priborun səsi gəlir. İşləmələr gözəldir, problem olur. Bax, belə deyək də, bu mebel. Mebel işləmələr cızılır, lakı gedir. İkinci problem var, bu joystickdədir. Joystick xarab ola bilir. Bu joystick xarab ola bilir, həssasdır. Bununla ehtiyatlı rəftar eləmək lazımdır, davranmaq lazımdır. Gör, işləyir onu, sağa-sola. Hə, işləyir. Problem yoxdur. İşləyir? Hə. Buradan da işləmir, buradan işləmir. Bunu da görürsən, bunda da həmin problem var. Problem yaranır. Bunda da həmin problem var. Xoşa gəlməyən ikinci bir haldır. Mənim avtomobilində də elə problem var idi. Elə birdim bir də tək məndədir. Sən demək, bütün 204-lərin xəstəliyi idi o joystick. Bu salon restyle-a qədərdir. Bir də göstər. Bu salon restyle-a qədər olan salon. İndi bir də sizə avtomobili göstərək. Bu günləri bizim, belə deyək, avtomobil sərgimiz biraz genişdir. Başqa bir 204-cü Kuza avtomobili göstərək sizə. Hansı ki, kənardan 204-dür, bax görürsünüz bu avtomobil. Kənardan 204-dür, restyle-a qədər modeldir. Ancaq, içərisinə baxaq. O. İçərisi isə restyle. Bir əyləşim. Yəni ki, restyle. Restyle da bax bu şəkildə olur. Başa
Bu avtomobilin ən xoşuma gələn, mən nəyə görə bu Restyle avtomobili göstərmək istədim sizə? Ruh, sükan, yəni belə deyək, sükan superdir də. Baxmayın ki, Restyle-dir, sükan buna superdir. Həm qalındır, həm də tutmaq olduqca rahatdır. Bunun ergonomikası, bunun elə bir ki, əlləri belə tutmursan, mühəndislər gəlib sənin əlin üzərində düzəldirlər sükanı. Çox qəşəngdir. Sistem, monitor, burada düzdür balacadır, amma daha belə deyək, qəşəngdir və burada da ortada rəngli displeydir. Yəni daha funksionaldır, amma ən çox, ən böyük dəyişikliyi sükanla bağlıdır. Sükan superdir. Mən sizə bunu göstərmək istəyirdim. Yəni özdə buna deyim ki, yəni Doresta bizim indi test edəcəyimiz avtomobilə də quraşdırmaq olar. Yəni bir çoxları da quraşdırırlar. Gəl keçək biz Əhməd avtomobilin testinə. Başlayaq maşını sürək. Belə avtomobilin testinə başlayaq. İstəyirəm ki, avtomobili yoxlayaq, görək avtomobildə olan 205 at gücə özünü necə göstərəcək yolda. İlk hissələr avtomobildə əyləşmişəm. Yer çox rahatdır. Yəni əslində C-klassın deyirlər ki, C-klassın rahatdır. Ölçü baxımından kiçikdir. Elə bir hisslər yoxdur. Mən bunu əminliklə deyirəm. Bax, hiss elə qaz verməmişik. Hiss edirəm ki, yəni abarot qalxmayıb, amma hiss edirəm ki, avtomobildə elə bir potensial var ki, bu dəqiqə hazırdır döyüşə. Bayavoy klassika deyirlər buna. Hazırdır avtomobil. Özünü çox rahat hiss edir avtomobil aşağı sürətlərdə də, aşağı abarotda da. Yəni Tiago ölmür, avtomobil dartır. Şimdi düz yola çıxacağıq. Hələ ki yaxşıdır idarə olunmaq, sükan çox rahatdır və dəqiq hiss edir. Hansı istiqaməti alırsansa, gözləmə yoxdur, fikirləşmə yoxdur avtomobildə. Şuma izolyasiya əladır. Xaricdən heç bir səs gəlmir avtomobilə. Sədiyin ancaq avtomobilin mühərrikin səsidir. Xüsusi spesifik səsi var, atmosfer mühərrikin. Hiss edirsən ki, alt silindrin işləməyini hiss edirsən. Sükan multisükandır. Güzgülərin idarə olunması var. Menyonun idarə olunması var. Telefonun idarə olunması, musiqinin səsinin qaldırılıb azaldılması var. Hələ ki, yaxşıdır. Heç bir səs yoxdur. Mühərrik aşağı abarotlarda 1500 dövrdür. Çox yaxşı dartır. Avtomobillər var ki, aşağı abarotlarda özünü çox pis göstərir. Biz indi düz yola çıxaq. Avtomobil dəhşət reaksiya verir. Hiss edir. Biz hələ komfort rejimdə idi, sport rejimdə deyil. Standart rejimdir. Özünü çox əla göstərir. Sizin ümumiyyətlə oturacaqlar elədi ki, sən özü ofisdə, kabinda sənə lazım olan yerdə bırak. Bir dənə sənə lazımdır ki, bu avtomobil səndə olsun, düşərsən şəhərin canına. Hər sifdaforda bir dənə maraqdır. Hər döngə bir maraqdır avtomobildə. Hələ əlimi sükandan götürmüşəm. Fikir verin, yəni yol əlimi götürmüşəm, heç bir problemi yoxdur. Avtomobil yola yapışır, asqı sistem. Bu da elə xüsus, burada Podveska da AMG-dir, səhv edəmirəmcə. AMG olmur, AMG paket, yəni belə deyək, şəhərdə çox... Podveska AMG olmur. Podveska AMG-lərdə olur, bu prosto biraz fərqlidir, sportdur. Sport Podveskalardır, o bilinir nədən, mən çünki döngəyə girdim, avtomobil tarazlığın düz saxlamışdı, balansın düz saxlamışdı. Avtomobil çox qıvraqdır, sırf C-klasa aiddir, manevrləri istənilən yerə gir. Yapışıb da tək, belə deyim, bir misal var ya, asfaltdan mən qopan deyiləm, sən mənə qopartmasın. Qardaşa bundan da yaxşı avtomobili arzu edirəm əgər tapsan. Demək, bakovoy poddeşkalar superdir.
çox xoşum gəldi. Ümumiyyətlə komplektasiya bizim ümumiyyətlə bugün bərtimiz gətirdi ki, belə yağlı komplektasiya düşüb. Bundan başqa sükan bu ancaq deməli AMC paketlərdə olur, belə metalik. Digərlərində bir yarısı koja, yarısı metalik olur. Bu özü çox qəşəngdir. Amma bu bir dənə minusu nədir? Tez cızılır. Əldə əgər belə babelənsinə bir üzü olsa, dəmir üzü o tez cızacaq. Sizin tez istifadə etməyinizdən asılı olaraq. Bundan başqa demək ki, ergonomika bağlı heç bir şey deyə bilmərəm. Hər şey bax barmağındadır. Mən sükandan əlimi çəkmədən bütün düymələri basa bilirəm. Əlimin tərəfini heç padlokotnikdən çəkmirəm. Burada hamısını hər yeri çatır. Çox keşə fikirləşiblər. Bir müddət sonra müəyyən Bakının gözəl yollarını gedindən sonra buralar səs eləyəcək. Çünki burayı biraz keyfiyyətsiz işləyiblər. Belə, indi başlayaq görək özü necə hiss edir. Yol tutumu çox qəşəngdir. Padveska da təbii ki, öz rolunu oynayır. Karovka da super işləyir. Probek də öz işini görür də. Probek də həqiqətən öz işini görür. Rasxod 7-1 yazılır. 7-1, 7-1. Yəni biz bu, belə deyil, biraz aktiv sürdü avtomobilə. Bu sürüş üçün superdir. Atmosfer mühərrikdir deyənə, bütün diapazonlarda, belə deyə, bunun enerji zapazı var. Amma mən gedirəm. Yəni, Xəzər bunu komforta sürdü. Biraz üzül, azca ləngimə var. Xəzər biraz öncə deyirdi, ləngimə ilə bağlı. Xəzər, sənə bir məqamda razılaşmıram niyə görə. Bütün Mercedeslərdə ləngimə var, skorslarda. Ayağı qaza basırsan, yəni o başa düşmür ki, atır, biraz aboradı qaldır, ondan sonra atır aşağı skorsa. Bunda da o cümlədən elə. Yəni, hətta AMG-nin özündə də böyle var. İndi başa düşdü, indi atdı. Mən də hal-hazırda komfortla gedirəm, bəlkə ola bilsin ona görə. Sport rejimine baxa göre, sport rejimine necədir? Bundan başqa da sükan çox yumuşaqdır olduğu üçün. Bilmirəm, mən də bəlkə ola bilsin hidro, silizindir, nədir, onu dəyişmək lazımdır. Amma sükan olduğu üçün yumuşaqdır. Hələ sürət aşağı olanda dəhşət şey olur. Bir də bunlarda avtomatikdir, yəni yüksək sürətdə sükan daha sərtləşir. O bütün indiki müasir avtomobillərdə elədir. Sporta qoşaq, sport bu dəhşətdir. Sporta mənbələr qoşdum. Sporta qoşandan sonra avtomat düzü gecikir. Avtomatda gecikmə var, amma reaksiya super. Reaksiya dəhşətdir. Bir də bu avtomobil hər diapazon, hər sürətdə onun çapaz enerjisi. Tormuzları mən deməzdim, əladam yaxşıdır. Super də demək olmaz, amma yaxşıdır, yəni... Əhməd, amma mən qeyd eləmək istəyirəm ki, avtomobil yormur adamı. Yo, absolutnə yormur, absolutnə. Sırf avtomobili idarə eləməkdən ləzzət alırsan. Yəni, avtomobildə elə bir hisslər var ki, idarə edərkən. O əvəz olunmur da, o hissləri sözdən əvəz edə bilmirik. Pedalı yəni sonuna kimi bas, yenə də avtomobil yorulmur, yenə də deyir ki, gücüm var, sür, problem deyil. Karovka işləməyini super işləyir. Yəni, hər sürətə uyğun olaraq müvafiq keçidlər edir, özü də qəşən də keçid edir. Yəni, şey eləmir, adı nədə onun. Ləngimə ancaq belə də birdən-birə qiqnağını basan dəliyəndə, onda başqa heç bir şey. Avtomobil həqiqətən, yəni yüksək sürətdə belə, 120-də belə başa düşmək. Yəni, bilmək olmur ki, sən 120-də girsən. O dərənə, bu cürə, belə deyək, yol tutumu və komfortu, belə deyək, vəhdət şəklində düzəldirlər. Çox xoşum gəldi. Bir də bunun xüsusilə mənə xoşuma gəlir, o yüksək sürətdə sükanın o sərtləşməyi. O ancaq bəzi sport qarlarda olur. Və indi biz 7, biz bir ağlam bunu.
Avarod 2000'den 3000 aşağı düşmürdü. 7'di burada Rasford. Yani bu haftanın bir şey değil. Mənə elə gəlir ki, yəni bort kompüterda gəri təxminən bir 5 kilometr boş yolu eyni sürətlə gedəsən ki, o bort kompüteri düz göstərsən. Bort kompüterin, mən başa düşürəm, bort kompüterinin özünün şeyi var. Belə deyək, yeniləmə dövrü var. Yeniləmə dövrü bunda o qədər gec deyil, sə deyim. Yəni hər bir avaroda görə bu yeniləyir. Biz yəni belə aktiv avtomobili idarə edirik. Avtomobil 7 litr yanacaq sərfiyyatı. Əgər bort kompüter də kimi olduğu kimi isə mükəmməldir. Yəni açığı deyim, yəni düzdür. Sportdan sonra konfortu keçəndə avtomobil adam elə gəlir ki, çəkmir, yetmir. Amma yenə də deyim, bu 3 motor deyil, 2.5 motor, 204 at gücüdür. Motor da kifayət qədər dözümlüdür. Salondan belə deyək, nahamar yollar var, o yuxarı Aznevdən yuxarı Filarmoni tərəfə qalxanda o kərfiz yolları keçəndə. Bax orada shift prebor səsi verir, o da main probekdən sonra. Bu biraz svej maşındır. Test drive'ımızdır. W204 Mercedes C-Class. Mən Əhməd. Mən Xəzər. Gələn görüşlərədək. İnşallah. Görüşərik. Bizi izləməyi unutmayın. Bəyəndiysə video like basın. Komentariyada da Instagram səhifəsi var, Facebook səhifəsi var. Gözləyirik. Yəni nəsə təklifləriniz və yaxud da iradlarınız ola bilər. Varsa komentariyada qeyd edə bilərsiniz. Yəni sizin fikirlərinizi, belə deyək, məmnuniyyətlə oxuyarıq. Gözləyirik. Gələn görüşlərədək. Sağ olun.